yaşım var. Rəssamlıq Akademiyasının 4-cü kurs interior dizayn fakültəsində oxuyuram. Heç ağlıma belə gəlməz ki, nə vaxtsa peşəkar şəkildə yəni, mən bu sənətlə məşğul olacam. Musiqiçi kimi fəaliyyət göstərmək fikrində olmuşam həmişə. 11 il məşğul olmuşam. Fortepiano 7 il, truba 4 il. Yəni konservatoriyaya hazırlaşmaq kimi bir fikrim var idi. Son 4 ay ərzində həyatımda böyük bir dəyişiklik oldu. Fikirlər tamam dəyişdi. Hal-hazırda tələbəyəm. Təbii ki, hər insan düzgün yaşamaq istədiyinə görə insanların ətraf mühitin onun haqqında elədiyi hərəkət haqqında nə deyəcəyini nəzərə alıb eləyir də. Normal olan odur ki, bir adım atmamışdan əvvəl onun haqqında ətraflı fikirləşəsən. Adicə bir məsələ gətirim, küçənin ortasından gedib, ya uca səslə danışmağımı istəyir, telefondan istəyir, yanındakı bir yoldaşından, dostundan, qeyri-etik bir hərəkətlər. Adicə, misal kimi gətirim, küçəni zibilləmək. Yəni, bu cür xoşa gəlməz hərəkətlər. Yəni, bilirsiniz, yəni, normal qarşılanmır, bir adım atmamışdan əvvəl yəni, dərin-dərin fikirləşirəm. Yəni, cəmiyyətin qınağı, yəni insanlar bu hərəkətmə görə məni qınayarlar, yoxsa qınamazlar. İnsan hər hansısa bir addım atmamışdan əvvəl onun haqqında dərindən fikirləşməlidir, götür-qoy eləməlidir. Amma bu, yəni belə deyim, normal həyatda. Əgər bir rəssam kimi hər hansısa bir əsəri yaratmaq istəyirsənsə, insan qınağını nəzərə almamalısın. Çünki o halda insan istədiyi bir şeyi yaratmaqda çətinlik çəkəcək. Sərbəstlik lazımdır. İncə sənətdə də, sırf rəssamlıqda da o sərbəstlik var. Boş verək götürürük, yoxdan var eləyirik. Canlandırmaq istədiyi o işi istədiyi formada insanlara çatdıra bilməyəcək. Əgər tam şəkildə insan qınağını nəzərə alsa, sərbəst ola bilməyəcək. Bu nə deyərlər fikri, o düşüncə tam olaraq incə sənətdə keçmir.